Hava şəraitinin pis olmasına baxmayaraq, itkin düşən neftçilərin axtarışları davam etdirilir. Azvision az xəbər verir ki, bu barədə Azneft İstehsalat Birliyinin rəis müavini Balamirzə Ağarəhimov bugün keçirdiyi mətbuat konferansında deyib. Onun sözlərinə görə, neftçilərin axtarışlarına ondan çox gəmi və Fövqəladə Hallar Nazirliyinin bir helikopteri cəlb olunub. Hava şəraitinin həddindən artıq pis olmasına baxmayaraq, bütün gəmilər hal-hazır ki, bu vaxta qədər axtarışlarını davam elətdirirlər. Bir saat bundan yaxın vaxta qədər, saat 2 iradələrdə bir nəfər əməkdaşımız Qafarov İlham Əlhüseynoğlu, 1958-ci il təvəllüdü MTA operatoru, Bakı şəhəri Ələs qəsəbəsi sakini, artıq onun meydi gəminin göyərtəsində çıxarılmışdır. Hal-hazırda axtarışları davam etdirir. Rəis müavini qeyd edib ki, axtarışlara dalğızlar cəlb olunsa da, havanın pisləşməsi ilə əlaqədar dənizə düşə bilmirlər. Hava şəraiti imkan verən kimi sualtı axtarışlar başlayacaq. Bu hadisələrə görə kim məsuliyyət daşıyır sualına cavabında Balamirzə Ağarəhimov? Yox, heç bir hadisə təbii hadisə kimi qələmə verilməyib. Yəni, hələ ki, biz bugün insanların tapılması ilə işçilərimizin, itkin düşmüş işçilərimizin belə deyil, xilas olunması ilə, tapılması ilə məşğulur. Bu hadisə ilə çox bundan ki, yəqin ki, hüquq mühafizə orqanları məşğul olacaq və digər mütəxəssislər məşğul olacaq, onun verilmiş rəy əsasında da ölçülür. Hava şəraiti ilə bağlı maksimum az işçi heyəti ilə 24 saatlıq iş qrafikində olan məntəqələrdə işləyişlərini deyən baş mühəndis, neft yığım məntəqəsində adətən 10-15 nəfərlik personalın olduğunu, köməkçi işlər, gündəlik servizlə məşğul olanların isə ərazidən çıxarıldığını deyib. Qeyd edək ki, artıq Prezident İlham Əliyev təcili olaraq itkin düşmüş neftçilərin axtarışları ilə bağlı bütün müvafiq qurumların rəhbərlərinə göstəriş verib.